nə çevirənlər olur. Məsələn, uşaqlıqdan velosipedə həvəskar olan şəxslər böyüyəndə ya velosiped mağazası açır, ya da elə növbəti sujetimizin qəhrəmanınız kimi bölgələrdə könüllü şəkildə velo cəmiyyət yaradır. Onunla siz də tanış olun və bölgələrdə nə kimi işlər görür, velosiped xoşlayan şəxsləri necə bu peşəyə daha da maraqlandırır, yaxından izləyin. Verdiyev adlı bu gəncin uşaqlıqdan velosiped sevgisi onu bu gün bu sahədə demək olar ki məşhurlaşdırıb. İsmaillıdan olan bu gənc velosiped həvəskarı dostlarımı bir araya toplayaraq İsmaillı velosiped dostları qrupunu yaradır. Hər müxtəlif tarixi günlərdə velo yürüüşlər keçirirlər. Əsas məqsədimiz ölkəmizdə vəsaitdə olan marağı artırmaqdır. Və biz VSB-tə təkcə idman növü kimi deyil, həm də gündəlik istifadə edəcəyik nağdət növü kimi baxırıq və ondan gündəlik nağdət vasitəsi kimi istifadə edərik və cəmiyyətimizdə sağlam gəncliyin, sağlam vətəndaşların inkişafına, yəni inkişafı üçün gənclərimizin, yəni bu sağlam nağdətə olan həvəs artırmaq bizim məqsədimiz. Dostlar öz velosipedləri ilə ilk olaraq yürüüşlərə elə İsmaillının ətraf kəndlərindən başlayıblar. Qrupun rəhbəri deyir ki, İsmaillının 60-70 faiz kəndlərinə fərqli vaxtlarda yürüüşlər etmişik, amma yürüüşləri sadəcə bununla yekunlaşmır. Keçən iyunun 20-ci, keçən ilin ə, ordumuza dəstək məqsədi ilə ə, 22 iyun 2016-cı ildə baqı evələ yolçutmuşuq və bir gün ərzində 185 kilometr məsafəni qət edərək İsmayılın mərkəzindən paytaq başının Şəhid Ərhabanlarada qədər olan məsafəni qət etmişik və bununla da biz təkcə vəzifələrimizi bitirmədik. Bu il inşallah may ayının sonu ya da iyunun əvvəllərində İsmaylı Balacanı Balacan İsmayılı velaturluğuna həyata keçirəcəyik. Onların istəkləri bununla bitmir. Dostlar ölkə ərazisində yürüüşlər etməklə yanaşı, həm də xarici ölkələrə səfər etməyi planlaşdırırlar. Hətta onlara rayonda fəaliyyət göstərən və velosiped satışı ilə məşğul olan mağazalardan biri dəstək olur. Velosipedləri xarab olanda pulsuz təmir edirlər. Bu isə gənclərə öz işləri ilə daha da əzmlə məşğul olmağa stimul verir. Könüllü velosipedçilərin sayına gəlincə İsmailli Vesbi dostlar qrupunun əsas heyəti 50 nəfərdən çoxdur. Yəni biz elə özümüzün ikinci işimizdir. Və asidə vaxtımızı sırf VSB ilə keçiririk və gündəlik məhşət işlərimizi, ə, işə gedib gəlməyimizi isə naqdlət vasitələrlə VSB-siz edirik. Xarici ölkədə olduğu kimi ə, 15 kilometr olan məsafəni biz VSB ilə qət edirik və bununla da biz öz həm sağlamlığımızı, həm də bir cəmiyyəti qorumuş oluruq. Bu həm məşğuliyyətdir, həm də idman. İdmansa sağlamlıqdır. Hansı idman növü ilə məşğul olursunuzsa olun. Əgər müsbət nəticə əldə etmək istəyirsinizsə, sadəcə həvəs və irinc plana çəkin. Elə bax bu könüllü gənclər kimi.